bizi hoş gördü. Bugünkü dersimiz sadece ekonometrikadan 6. dersdir. Yine de qeyd etdiyim kimi, hələ ki biz ekonometrikanı anlamaq üçün, başa düşmək üçün bizə lazım olan statistikadan və etiman nəzəriyyəsindən bilikləri öyrənirik. Bugünkü dərsimiz bizim Alternative Expression for Population Variance, yəni məcmu variansının, məcmu dispersiyanın alternativ yolları, alternativ hesablama qaydaları və alternativ təzahür formalarını öyrənəcəyik. Kanalımıza abunə olun. Həmçinin də zınqrov düyməsini basın ki, yeni gələn videolardan sizin də xəbəriniz olsun, məlumatınız olsun. Yenə də qeyd etdiyim kimi, kitabımız bizim Dougherty'nin kitabıdır, Christopher Dougherty'nin kitabıdır, Introduction to Econometrics, 5th Edition. Mən mövzular barədə məlumat verərkən qısalaşdırılmış formada slayt üzərindən verirəm. Kimsə geniş formada məlumat əldə etmək istəyirsə, bu kitabı endirib əldə edə bilər və oradan əldə edə bilər. Beləliklə, Alternative Expression for Population Variance, yəni Population Variance'ın Alternative Expression nə deməkdir? Deməli, biz keçən dərslərimizdə hesablanmışdıq, varians necə hesablanır? Variansı hesablama qaydası var, yəni biz varians hesablayarkən nə edirik? X-in variansını hesablayarkən nə edirik? Bütün X-in i-dən başlayan, birdən başlayaraq, yəni X-in birdən başlayaraq n-ə qədər olan qiymətləri, yəni X 1-dən başlayıb x n-ə qədər olan çıxırıq onun nəyini? Çıxırıq onun variansını çıxırıq hamısını. Variansını çıxırıq, ümumi variansını çıxırıq. Yəni bunu indi buradan pozaq ehtiyac yoxdur. Variansı çıxırıq. Hamısının kvadratlarını tapıb, yəni çıxan öz kvadratını nəyə vururuq? Onu vururuq onun elə bir ki, hamısının ehtimallarına. Bu bizim variansımız. Bu bir metoddur. Yaxşı, bir başqa metod nədir? Bir başqa metod da bu formadadır. Yəni varians nəyə bərabər? Varians bərabərdir. Bütün x-lərin kvadratları, yəni x-in aldığı qiymət, yəni bizim x-imiz var, dedik ki, bizim x-imiz var, x1, x2, sorry, x2 və s. xn-ə qədər varımızdır və onların hamısının nələri var? Populationları var. Daha doğrusu probability-ləri var, yəni ehtimalları var. P1, P2, sorry, P2 və s. PN-ə qədər. PN-ə qədər. Nə edirik? Bunların hamısının kvadratlarını tapırıq. Hər birinin kvadratları. Nəyə vururuq? Onun elə bir ki, ehtimallarına vururuq. Və sonra da nəyi çıxırıq ondan? X-in ehtimallarının, X-in riyazi gözləməsinin kvadratından çıxırıq. Gəlin, bunun bir real misal üzərində bir dəhə də yerini yetirək və tapmağa çalışaq. Deməli, gəlin, belə bir, mən bunu bu formada çəkim, belə bir gözləmimiz var bizim, x gözləmimiz var bizim, x-dən başlayırıq. Deməli, x varımızdır bizim. X-in qiymətləri var, deyək ki, məsələn, x alıb 2, x alıb 3 və x alıb, deyək ki, 6 qiymət, 3 qiymət alıb. Və bunların hamısının ehtimalı var, deyək ki, məsələn, bunun ehtimalı olsun 0.10.4. Bunun ehtimalı olsun 0.10.2 və bunun da ehtimalı olsun 0.10.4. Bunun ehtimalları olsun. Əlbəttə ki, hər bir halda ehtimallar nəyə bərabərdir? 1-ə bərabərdir. Yəni, bunlar hamısının cəmi bizə nə verməlidir? 1 verməlidir. Biz indi nə edirik? Biz ehtimalı hesablamaq üçün, yəni ehtimalı hesablamaq üçün, daha doğrusu, riyazi gözləməni hesablamaq üçün nə edirdik biz? Hər bir x-i, deməli, onun ehtimallarına vururduq, x-i vurulsun onun ehtimallarına. Sonra cəmliydi və biz nəyi alırdıq? Bizim özümüz, öz riyazi gözləməmizi aldı. Gəl, onu hesablayaq. 2 vursun 0.4 edir, 0.10.8. 3 vursun 0.2 edir, 0.10.6. Və həmçində 6 vursa 0.4 edir, 2.10.4. Üst-üstə gəldikdə 8, 6, 18, 8, 1 yadda, 2 də 1, 3. Deməli, bizim riyazi gözləməmiz nəyə bərabərdir? 3.10.8-ə bərabərdir. Yaxşı, dispersiyanı, bu qayda dispersiyanı biz necə hesablayırıq? Yəni, burada qaydamız belədir bizim. Deməli, x-in hər birini, onu kvadrata yüksəldirik.
onun deməli riyazi gözləməsini tapırıq və sonra nə edirik onu deməli ondan elə bir ki x-in özünün riyazi gözləməsinin kvadratını ondan çıxırıq. Deməli necə tapırıq bunu? Deməli x-in kvadratlarını bir-bir tapıb onun nəyinə vururuq? Bir dəfəli burada yazıram. Riyazi deməli ehtimalına vururuq. X-in kvadratı 4, 4 dəfə 0,4 edir 1,6. 3, 3'ün kvadratı 9, 9 defa 0,2 ile 1,8. Hemçin de 6, 6'ın kvadratı 36, 36 da vurulsun 0,4 delir 14,4. 14,4. 6, 4, 18, 8, 1 yatta, 1, 1, 3, 1, 1, 2 da 4, 6 da 1, 7. Həmçində 1 bura gəlir olsa. Neçə olur? 17 tam 10'da 8. 17 tam 10'da 8 oldu bizim bu. İndi biz bu düsturla biz istəsək öz varyansımızı hesabla nə tər hesab edəcəyik? Yəni bunu bu formada hesab edirik. Deməli bizim x-in kvadratlarının riyazi gözləməsi nəyə bərabər oldu? 17 tam 10'da 8. 17 tam 10'da 8. Həmçinin 3 tam 10'da 8'in deməli kvadratı nə olacaq? Deməli bizim 3,8'in kvadratı, yəni bizim riyazi gözləmimizin kvadratı nəyə bərabərdir? 14 tam %44'ə bərabərdir. Mən bunu qısa şəkildə hesabladım. Və bunu bir-birindən çıxanda burada qalır 6, burada qalır 3, burada da qalır 17'dən 14 çıxan, 17'dən 14 çıxanda da qalır 3. Nə oldu? 3'dən %36. Biz bunu başqa qaydada hesablasa, yenə də eyni şey çıxacaq, səhv etmirəmsə. Onu bizim əvvəlki dərsimizdə keçdiyimiz qaydada hesablayıb, yəni tapa bilərsiniz dediyim qaydada 3'dən %36 deməli bizim nə oldu? Variansımız oldu. Demək, davam edirik. Alternative notation, yəni alternativi necədir və necə hesablanır? Biz gəlin bizim həm belə bir qaydamız var, həm də belə bir qaydamız var. Biz bunu yoxlamaq istəyirik görək ki, yəni ümumiyyətlə bizim belə deyək, bizə məlum olan riyaziyyatdan, orta məktəb kitabından riyaziyyatdan iki ədədin kvadratları, iki ədədin fərqinin kvadratı, kvadratları fərqi biz onu necə hesablayırdıq? Məsələn, götürürdük, məsələn, A çıxılsın B-nin kvadratı nəyə bərabər olurdu? A kvadratı, düzdür mü? A kvadratı çıxılsın 2A B üstə gəlsin nə? B kvadratı. B kvadratı. Yəni biz bunu belə alırdıq. Eyni həmin qayda burada tətbiq etmək olur. Yəni daha dərin bir riyaziyyata girməyə ehtiyac yoxdur burada. Yəni hesablamaq lazımdır sadəcə. İndi burada ardıcıl olaraq hesablamanı göstərib mən sizə deyəcəm. Deməli burada nə olacaq? X-in kvadratı çıxılsın 2 mu x üstə gəlsin x mü kvadratı. Yəni riyazi gözləmə kvadratı. Yəni biz bu düsturdan bunu necə alırıq? Mən onu sizə göstərəcəm. Deməli görürsünüz açıqlamasının bu formada verilib. Yəni adi bir bildiyimiz qaydadadır və burada biz nəyi ortaya çıxaracağıq? Nəyi biz deməli yeninin xaricinə çıxaracağıq? İndi onları görəcəksiniz. Deməli biz keçən dərslərdən bir keçmişdik ki, yəni riyazi gözləmənin xarakteristik xassələri vardı. Yəni cəmin və ya fərqin riyazi gözləməsi onların riyazi gözləmələrin fərqinə və ya cəminə bərabərdir. Yəni burada nə olur? Hər birinin ayrıca riyazi gözləmələrini tapırıq burada və sonra bunu nə edirik? Asanlaşdırırıq. Bu öz yerində qaldı, aydındır. Burada nə çıxacaq? Deməli, sabitin riyazi gözləməsi nədir? Onun sabitə bərabərdir, aydındır. Mü nədir? Bu da bir sabitdir və x var burada. Sonradan görürsünüz, mu, x, y çıxır, 2 mu, hər ikisi sabit olduğu üçün çıxır mötərizə xaricən, çünki bizim riyazi gözləmimiz sabit ədəddir. Amma x nədir bizdə? Dəyişəndir bizdə, ona görə bu qalır. Həmçində riyazi gözləmənin kvadratı da özü də bir sabit ədəd olduğu üçün ondan alınan riyazi gözləmə ilə sabitə bərabərdir. Burada başqa nələr var burada? Deməli, burada yx varımızdır burada. Burada niyə mü kvadratı alındı? Çünki yx özü nədir? Riyazi gözləmədir. Bu nədir? Bu da riyazi gözləmə. Riyazi gözləməni riyazi gözləməyə vuranda nə olur? Riyazi gözləmənin kvadratı. Tamam, burada necə asanlaşdıra bilərik? Deməli, buradan sadələşəcək. Yəni 2 mü x-dən mənfi mü x üstə gəl mü x nə olacaq? Mü x olacaq, mənfi mü x olacaq. Və biz hansı qaydaya gəlib çıxdı? Deməli bu düsturda bu düsturla ekvivalentdir. Biz bunu yəni son olaraq nəticəyə gəlib çıxa bildik. Əziz dostlar, hər birinizə təşəkkür edirəm bu videonu izlədiyiniz üçün. Kanalımıza abunə olun, yeni videoları izləyin. Hər birinizə təşəkkürlər, sağ olun.